İyunun 4-də Kəlbəcərdə öz xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək şəhid olan Azərtacın əməkdaşı Məhərrəm İbrahimovun və Azərbaycan televiziyasının operatoru Sirac Abuşovun xatirəsi əbədləşdirilib. Onların adları televiziyanın ərazisində milli mətbuatımızın şəhidlərinin xatirəsinə yaradılmış memorial abidə kompleksinin anım lövhəsinə əkk olunub. Vətən yolunda canından keçənləri vətən unutmur. Bəli, vətən yolunda canından keçənləri vətən unutmur. Biz nə Fəxrəddin Şahbazovu, nə Ali Mustafayevi, nə Arif Hüseynzadəni, nə Çingiz Mustafayevi, nə Fuad Mirzəyevi, nə Pərviz Balayevi, nə də 5 gün əvvəl şəhid olan jurnalistlərimiz Siracla Məhərrəmi unutduq. Onlar eyni gündə doğulmasalar da əbədiyyətdə yaşıt sayılırlar. Çünki onların bəxtinə şəhidlik zirvəsinin fəthi düşmüşdü. Azərbaycan televiziyasının həyətində şəhid jurnalistlərimizin şərəfinə düzəldilən xatirə abidəsinin əslində necə müqəddəs olduğunu çox gözəl anlayıram. Birinci və ikinci Qarabağ müharibəsində şəhid olan jurnalistlərimizin silahı kamera və mikrofon idi. Onlar arxa cəbhədə, informasiya savaşında ön cəbhədə dayanan əsgərlərimiz tək qorxmaz, güclü və bir o qədər də düşmənin gözünə dik baxanlar idi. Jurnalistikaya gəlmək istəyənlərin hər biri özlərinə kumir seçir. Əminəm ki, bu seçilənlər sırasına Sirac və Məhərrəm də qoşulub. Qarabağda iş başında şəhid olan bütün jurnalistlərin qarşısında ancaq baş əyə bilərik. Sirac Məşəl, Məhərrəm Ay, susuzluq isə uğrunda şəhid olduqları məqamdır.